Əraziyə çox sayda təhlükəsizlik qüvvələrinin cəlb olunmasına rəğmən, oktyabrın 26-sı səhər saatlarında keçirilən mərasimdə izdiham yaşanıb. Anın mərasimi Maralan qəbristanlığında mühəndis Qulam Rıza Əmani və iki qardaşının məzarı üstündə baş tutub. Mərasimə Əmani ailəsi ilə yanaşı, Güney Azərbaycanın müxtəlif bölgələrindən gələn çox sayda fəal qatılıb. Məlumata görə, ETLAT əməkdaşları ötən günlərdə Əmani ailəsi ilə əlaqə saxlayaraq mərasimin keçirilməsi ilə bağlı xəbərdarlıq ediblər. Təhlükəsizlik qüvvələri həmçinin bir çox azərbaycanlı fəala zəng edərək bildiriblər ki, mərasimə qatılacaqları təqdirdə həbs olunacaqlar. Məmurlar təbrizli fəallar Ramin Cəbrəyli və Cəlil Tarinin evinə bir neçə dəfə müraciət edərək evdə axtarış aparıblar. Fəalların evdə olmadığı üçün təqib olunduğu bildirilir. Mərasimlə əlaqədar İbrahim Rəncbər, Səccad Əfruziyan, Sədulla Sasani və xanım Həkimə Əhmədinin saxlandığı bildirilir. Bununla əlavə mərhum Qulam Rıza Əmaninin qardaş uşaqları 11 yaşlı Araz Əmani və Əmir Əmani mərasimə qatılmasınlar deyə oktyabrın 24-də təhlükəsizlik qüvvələri tərəfindən saxlanılıb. Maralan qəbristanlığına toplaşan əksər soydaşlarımızın köynəklərinə mühəndis Qulam Rıza Əmaninin şəkilləri yapışdırılıb.